Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. Bugün studiyamızda iki qonağımız var. Məndən sağda yerləşən Talay Şahsvarlı, araşdırması jurnalist. Talay bəy, xoş gəlmişsiniz. Çox sağ olun, necəsiz? Teşəkkür edirəm. Və məndən solda yerləşən Ramil Məmmədli, hərbi jurnalist. Xoş gəlmişsiniz, Ramil bəy. Teşəkkür edirəm. Bugün biz qonaqlarımızla Azərbaycan cəmiyyətinin nə qədər bilgili olduğu mövzusunu müzakirə edəcəyik. Talay bəy, ilk sualı sizdən başlayalım. Bugün Azərbaycan cəmiyyətinin bilgisi hansı səviyyədədir? Və biz deyə bilərik mi, biz bilgili bir cəmiyyətdə yaşayırıq mı? Yəni bu sualı, cavabını sizcə nədən ibarətdir? Çox təəssüflər olsun ki, biz o qədər də bilgili bir cəmiyyətdə yaşamırıq və Azərbaycan cəmiyyətinin, Azərbaycan kültürünün bilgi ilə bağlı çox ciddi problemləri var. Və bir ölkədə nə qədər bilgi istehsal olunursa, bugün Azərbaycanda istehsal olunan bilgi təbii ki, istər say baxımından, istər iqtisadi potensial baxımından və bir çox parametrləri götürdükdə özümüzlə müqayisə eləyə biləcəyimiz dövlətlərlə nisbətdə çox aşağı bir səviyyədədir. Və odur ki, Azərbaycanın cəmiyyətinin bilgi cəmiyyətinə çevrilməsi, Azərbaycanın elmi istehsalata yatırım qoyması çox ciddi perspektiv kimi bizim qarşımızda dayanır. Təşəkkür edirik. Ramil bəy, siz necə hesab edirsiniz? Biz bilgili cəmiyyətdə yaşayırıq mı? Bu sualı sizcə mənfi ya müsbət cavab vermək olar. Sizin fikrinizcə? Cavid bəy, məsələyə bir neçə istiqamətdən yanaşmaq olar. Əlbəttə, bilgi dedikdə biz nəyi birinci anlamalıyıq? Söhbət cəmiyyətin siyasi bilgisinin olmasından gedir, iqtisadi proseslərlə bağlı bilgili olmasından gedir, yoxsa ümumiyyətlə baş verən cari işlərlə bağlı bilgili olmasından gedir. Mən belə hesab edirəm ki, məsələyə müqayisəli yanaşmaq lazımdır. Deyək ki, 20 il əvvəl, 30 il əvvəllə müqayisədə Azərbaycan cəmiyyətini bugün kifayət qədər bilgili hesab eləmək olar. Azərbaycan cəmiyyəti böyük hissəsi dünyada baş verən proseslərdən, regionda baş verən proseslərdən, ölkədə baş verən proseslərdən məlumatlıdır və hətta belə deyək, ağla gəlməyən, ilkin ünsiyyətdə ağla gəlməyən insanlar belə çox yaxşı müqayisəli təhlillər apara bilirlər. Bu bir gözləmədiyiniz şəxslərdən maraqlı təhlillər. Yəni bu da onu göstərir ki, həmin şəxslər kifayət qədər bilgilidirlər və mətbuatı və sosial şəbəkələri izləyirlər. Talib bəy, siz bilgisizdir deyəndə cəmiyyət konkret nəyə nəzər tuturuz? Əslində Ramil çox yaxşı bir sual qoydu ki, biz bilgi deyəndə nəyə nəzərdə tuturuq? Mən bilgi deyəndə heç də vətəndaşların televiziyalardan, qəzetlərdən aldığı bu və ya digər proseslərlə bağlı məlumatları nəzərdə tutmuram. Təbii ki, onlar da ümumi planda bilgiləndirmənin bir hissəsidir. Təbii ki, o da hər bir vətəndaşın sosial baxımdan, siyasi baxımdan, iqtisadi baxımdan inkişafı üçün, bütövlükdə cəmiyyətinin inkişafı üçün lazımlı bir məlumatlandırmadır. Söhbət bundan getmir. Bilgi deyəndə ümumiyyətlə elmdir nə nəzərdə tutulur. Təsəvvür eləyin ki, bütün insan bir cəmiyyət olaraq insanlar meydana çıxdığı andan etibarən təbiətlə mübarizə aparır. Bu, bizim mahiyyətimizdən, təbiətin bir parçası olmağımızdan gələn bir məsələdir. Tarixən belə olub, bundan sonra da belə olacaq və insan o təbiətlə mübarizədə, öz planetində, öz kosmik məkanında öz mövqələrinin gücləndirilməsi üçün müəyyən təcrübə və nəzəri biliklər əldə etməlidir ki, o təbiətə biraz lord şəkildə desək, qalib gəlsin. Bax, həmin o insanın təbiətə qalib gəlmək, təbiətdə, kosmosda öz mövqeyini gücləndirmək üçün əldə etdiyi bilgilərə biz bilgi deyirik. Siz akademik bilgidən söhbət açırsınız? Bəli, elmi bilgidən söhbət gedir.
Və bu akademik bilgi də heç də nəzəri bir bilgi sahəsi deyil, metafizik bir məsələ deyil. Bu bizim həyatımızda, bizim həyatımızı yaxşılaşdıran, bizim sosial bağlarımızı möhkəmləndirən rabitə vasitələridir, istehsal vasitələridir. İndi gəlin baxaq elə bu otaqdakı əşyalara. Bu otaqdakı əşyaların hansının birini Azərbaycan cəmiyyəti olaraq biz kəşf eləmişik, saatımı biz kəşf eləmişik, kondisionerimi biz kəşf eləmişik, kameralarımı biz kəşf eləmişik. Hətta maraqlananda məlum olacaq ki, sizin əlinizdəki qələm belə Azərbaycanda istehsal olunmuyor. Amma kifayət qədər Azərbaycanlı alimlər, ixtiraçılar var ki, indi o məsələyə gələrik. O məsələyə ayrıca qayıdarıq. Və bu mən dediyim bilgi, daha çox nəzərdə tutduğum bilgi bu növdür. Və indi gəlir ixtiralar məsələsinə. Məsəl üçün, biz deyirik ki, bizim ən böyük dünyada tanınan adamlarımızdan biri kimdir? Lütfüzadədir, hamımız fəxr eləyirik və təbii ki də öz ixtiraları ilə, öz nəzəriyyəsi ilə fəxr ediləcək, bəli, qürur duyulacaq bir adamdır. Ən azı onun nəzəriyyəsi, deyək ki, bilgisayarlarda istifadə olunur. Yəni, heç kim bunu danmır. Amma Lütfüzadə Azərbaycan cəmiyyətinin məhsuludur mu? Yəni, bir insanın mənşəz azərbaycanlı olması hələ onun, belə deyək də, həmin cəmiyyətin məhsulu olması, yetirməsi olması anlamına gəlmir. Yəni, cəmiyyət özü bildiyi insanları yetişdirmir. Mənim fikrimcə, Lütfüzadə daha çox Amerika cəmiyyətinin nümayəndəsidir, yetirməsidir, nəinki Azərbaycan cəmiyyəti. Yenə deyirəm, o mənşəz Azərbaycanlı ola bilər, bunda heç bir problem yoxdur. Amma onu yetirən cəmiyyət demək ki, Amerika cəmiyyətidir. Eynilə, həmin məsələyə biz baxanda tutaq ki, Apple dünyanın ən məşhur firmalarından, şirkətlərindən biridir və yaxud digər kompüter şirkətləri. Bir də görürsünüz ki, onun yaradıcıları, qurucuları tamam başqa bir qitədən, tamam başqa bir xalqların, xalqın nümayəndəsidir. Ancaq gəlib həmin cəmiyyətdə belə deyək, böyüdüyünə görə oranın təhsil sistemindən, oradakı azad mühitdən faydalandığına görə böyük dünyada artıq belə deyək də transmilli bir şirkətin rəhbəri səviyyəsinə gəlib çatıb. Amma halbuki o tutaq ki Ərəb ölkələrində qalsaydı, ya Afrikada qalsaydı, ya Asiyanın digər yerlərində qalsaydı, onun istedadı üzə çıxmayacaqdı. Onun bilgi aldığı bilgi və verdiyi bilgi arasındakı belə deyək də tarazlıq o qədər pozulacaqdı ki, bəlkə də tamam başqa bir sahənin adamı olacaq. Təşəkkür edirik. Rəhman bəy, Talib bəy dedi, yəni fikri bundan ibarətdir ki, və siz də bunu dinlədiniz, Azərbaycan cəmiyyəti bilgili insanların yetişməsi üçün mümbit deyil. Yəni hardasa bu qənaətə gəlmək olur. Siz bilgili, cəmiyyətin bilgili olduğunu deyərkən nəyi nəzərdə tutursunuz və həm də Talib bəyin fikirlərinə münasibətiniz? Zavid bəy, Talib bəy biraz məsələyə çox qlobal yanaşır. Amma əgər qlobal yanaşırsa, mən bu məsələnin qlobal tərəfinə deyim. Azərbaycan 1991-ci ildə öz müstəqilliyini əldə edib. Lakin buna baxmayaraq, bugün Azərbaycanın bütün elmi bazası, bütün əqli bazası vahid zamanında bir yerdə yaşadığımız Sovet Sosialist Respublikalar İttifaqının tərkib hissəsi idi. Əgər belə yanaşsaq, biz həmin dövlətin tərkib hissəsi olan bir xalq olaraq, tərkib hissəsi olaraq, biz kosmosu fəth etmişik, biz nüvə elminə sahib olmuşuq, biz yüksək səviyyəli təbabət elminə sahib olmuşuq. Yəni, müqayisə üçün 60-70-ci illərdə Sovet elmi Amerika qərb elmi ilə eyni səviyyədə idi, hələ bəzi istiqamətlərdə də irəli idi. Amma məsələyə fərdi yanaşsaq daha yaxşı olar. Hesab edirəm ki, bir insanın bilgili olması bilgilidir dedikdə bir insana, onun elmi bazasından daha çox dünya görüşünü biz əsas götürməliyik. Yəni, bugün biologiya elmində fəaliyyət göstərən, məsəl üçün, yaxşı bir genetikin məlumatlarını, onun sahib olduğu məlumatlar haqqında biz bilgili ola bilməliyik. Bu o demək deyil ki, biz genetika haqqında məlumatsızıqsa, deməli, biz bilgisiz insanıq. Yəni, məsələyə bu cür yanaşmaq da hesab edirəm ki, o qədər də düz deyil. Amma ümumilikdə götürəndə Azərbaycan cəmiyyəti savadlıq dərəcəsinə görə, yəni təhsilə görə və dünyada baş verən, regionda baş verən proseslərə inteqrasiyasına görə, inteqrasiya etməsinə görə kifayət qədər aktiv xalqdır. Kifayət qədər aktiv xalqdır. Yəni, qonşu ölkələri müqayisə etsək, görərik ki, həmin
ölkələrin cəmiyyətində orta və ali təhsilini Azərbaycanda almış azərbaycanlılar azlıq təşkil etmirlər. Yəni, var, işləyirlər, çalışırlar və bilgili insanlar kimi, iş adamları kimi də öz fəaliyyətlərini göstərirlər. Bu baxımdan məsələni bir qədər, belə deyək də, elmi istiqamətə yönəltmək, vəziyyəti biraz çıxılmaz vəziyyətə qoyur. Daha doğrusu, bizi çıxılmaz vəziyyətə qoya bilər. Yəni, belə deyək də, deyək ki, biz bir insanın bilgili olması üçün onun elmli olmasını əsas götürəriksə, onda, məsələn, mənim riyazi təfəkkürüm zəifdir. Yəni, siz bilgiyə artıq elmi ayırırsınız. Bəli, elm ayrıdır, bilgi ayrıdır. Mən belə hesab edirəm. Siz bu fikrinə razısınız və eyni yox, bilgi heç bir halda aksiomadır, yəni elmdən ayrı ola bilməz. Yəni, mən Ramil də başa düşürəm, o ümumi kültürəl səviyyədən, mədəni səviyyədən danışır. Təbii ki, bizim mədəniyyət səviyyəmiz keçdiyimiz tarixi yoldan, bizim ənənələrimizdən asılı olaraq yüksəkdir. Yəni, mən bu mədəni səviyyə deyəndə heç də hamının savadsız olduğu, hamının belə deyək də çox aşağı bir kastadan sayıldığı bir cəmiyyətlə nəzərdə tutmuram. Sadəcə, məsəl üçün bir dənə indi müqayisə verək. Dünyada NASA və yaxud Avropadakı Kosmik Tədqiqatlar Mərkəzi və yaxud Rusiyadakı Kosmik Tədqiqatlar Mərkəzi hər gün milyonlarla belə deyək də, göy cismini müşahidə edir. Yox? Azərbaycanda da, Şamaxıda bizim rəsədxanamız var. Bir dənə planet tapıb hələ ortalığa çıxartmayıblar. Bir dənə fərqli ulduz tapıb ortalığa çıxartmayıblar. Bir göy cis... Ulduz, hələ normal lüğət. Bəli, bu artıq, bu deməkdir ki, həmin sahədə artıq bizim ciddi sorunumuz var. Və yaxud bunu texnikiya şamil eləsək, həmin məsələni görəcəyik. Bunu humanitar elmlərə tətbiq eləsək, yenə həmin vəziyyəti görəcəyik. Mən həmişə bir çox, belə deyətdim, müqayisə üçün şərtləri indikator deyirlər. Onun indikatorları Molla Nəsrəddin jurnalından oxumağa, belə deyək, üstünlük verirəm. Çünki orada cəmiyyətin zamanında sosial problemləri kifayət qədər qabardılıbdır. Məsəl üçün, Molla Nəsrəddin jurnalında yazılırdı ki, Ağdamda, Qarabağda, İnsanlar, üzr istəyirəm ifadəmə görə, çox elementar bir xəstəlikdən, qarın ağrısından vəfat edirlər. Çünki həkim yox idi, təcili yardım yox idi, ondan sonra ümumiyyətlə belə deyək, o türkə çarə var idi. Akademik heçinə yox idi o, həmin dövrün Azərbaycanda. Amma bugün Azərbaycan təbii ki, bütün kənd bəkənd ən azı bir kiçik də olsa bir klinikası var, poliklinikası var, laborator şəraitdə olsa müəyyən, ambulator şəraiti olsa müəyyən bir təsisat var. Kadr potensialı da var. Yəni, biz demirik ki, tutaq ki, hər hansı bir ucqar bir kənddə həmin adam elementar belə deyək də, bir aptek tapıb və ya dərman tapıb ala bilməyəcək. Bu tamam bir başqa məsələdir. Məsələnin tamam başqa bir boyutudur. Amma Azərbaycanda nə qədər dərman kəşf olunur? Azərbaycanda nə qədər, deyək ki, sağlamlıq üçün yatırım qoyulur. Kəşf edəni həbs edirlər və müddətdə həbs. Valla, indi mən o məsələni belə deyək də, o gündəm tərəflərinə qarışmaq istəmirəm. Amma bütövlükdə mən o işin o bazasına baxmaq istəyirəm ki, yoxdur bizim Azərbaycan cəmiyyətində. Və mən buna görə də bunu kiməsə və nəyəsə qarşı bir tənqid də yönəltmirəm. Bu bütövlükdə bizim özümüzün tənqidimizdir. Nəyə görə? Çünki hər bir xalq müəyyən tarixi mərhələlərdən keçir. Həmin o tarixi mərhələnin, tarixi şuurun nəticəsi olaraq ortalığa nələrsə qoyur. Biz bugün tutaq ki, Azərbaycanda deyək ki, qələm niyə istehsal olunmur? Belə deyək ki, onun səbəblərini araşdırsaq, bugünkü vəziyyətdən daha çox 15 il ki, 20 il ki, 100 il ki qabaq məsələləri artıq demək ki, gündəmə gətirməliyik və təbii ki də bunun içərisində çox ciddi bir problem də var. Bayaq Ramilin də dediyi kimi, biz Sovet İttifaqının bir parçası olmuşuq, bir böyük məkanda bir vətən anlayışı bizə təqdim eləyiblər və həmin o məkandakı sosial-iqtisadi münasibətlər hamısı olub dövlətin nəzarətində. Fərdi təşəbbüskarlığa, fərdi qalxınmaya çox az imkanlar tanınıbdır və yaxud heç tanınmayıb. Ona görə də obyektiv olaraq bu problemlər doğubdur. Baxmayaraq ki, həmin dövrün Ramil də dediyi ki, müsbət nəticələri də var ki, ən az o təhsilləşdirilmə səviyyəsində bu Məmmədəm Rəsulzadə özü də qeyd edirdi. Çox yüksək bir sıra işəldə olunubdur.
Təşəkkür edirəm. Rəhman bəy, sizcə bilgili, yəni Azərbaycan cəmiyyəti sizin fikrinizcə bilgilidirsə, o zaman proseslərə və indiki dövrdə olan problemlərə niyə reaksiyası vermir? Söhbət hansı reaksiyadan gedir? Ümumiyyə, məsələn, ictimai siyasi proseslər, axı bilgi həm də ki, insana müəyyən mənada məlumat verir və o məlumatda olduğu halda insan hər hansı bir prosesə, yəni demək istəyirəm ki, Azərbaycan cəmiyyəti bilgili, sizin fikrinizə bilgili olmaqla yanaşı, həm də ki, suskundur. Bunların əlaqələri və yaxud da... Bəlkə səbirli deyək, Cavid bəy. Hə, deyirsiniz, səbirlidir yəni. Səbirli cəmiyyətdir. Məsələn... Buna dözümlü də deyirdilər. Azərbaycan cəmiyyəti haqqında deyəndə həmişə dözümlü sözü, sözlə istifadə olunur. Əslində, bu çox doğru bir fikirdir. Yəni, Azərbaycan cəmiyyəti... Yəni, üzrəm, demək istəyirsiniz ki, bugün Azərbaycanın paytaxt Bakıda qışın soyuğunda qaz verilmirsə, Azərbaycan cəmiyyəti buna dözümlü münasibət göstərir. Ancaq verilməli, vacib olduğunu bilir, amma dözür. Yox, etirazlar var. Əlbəttə ki, etiraz eləyən insanlar var. Öz hüququnu, öz haqqını... Sosial problemlərlə bağlı öz haqqını tələb edən insanlar var. Onun biri mən, hər hansı bir sosial və yaxud da bu, belə deyək də, bu kommunal məsələlərdə hər hansı bir problem yarananda etiraz edən, aidiyyatı quruma gedən, orada şikayət edən və s. Belə insanlardan biri də mənim, yəni baş verəndə etiraz edirəm. Amma mən elə hesab eləmirəm ki, cəmiyyət bütünlüklə bilgili və bütünlüklə O bilgisizdir. Bütünlüklə bilgisizdir və üstə gəldi hər şeyə etiraz etməlidir. Hər şeyə və kütləvi bir etiraz olmalıdır. Bu, mümkün olan bir şeydir. Ümumiyyətlə, onsuz da bu araşdırmacılar da onu xüsusilə həmişə vurğuluyurlar ki, bir cəmiyyətdə, bir ölkədə aktiv, sosial həm də siyasi aktiv insanların faiz dərəcəsi 5-10%-dən artıq olmur. Yəni, bu reallıqdır. Yəni, deyək ki, biz əhalinin 80%-dən, 50%-dən bu aktivliyi gözləməliyik. Bunun özü də belə deyək, düz alınmır. Çünki insanlar indi kapitalizmin müəyyən şərtləri çərçivəsində yaşayırlar, işləyirlər, səhər işə gedir, axşam evə gəlir. Belə insanlar var və onlar belə deyək də, o baş verən sosial hər hansı bir problemlərə davamlı olaraq etiraz etmək imkanında da deyirlər. Bunu fiziki cəhətdən də bunu çatdıra bilmirlər. Amma bu demək deyil ki, onlar bu belə deyək də, etiraz etməmək sindromu ilə üz-üzədirlər. Etiraz var, eləyirlər, amma söhbət bilgidən gedirsə, deməli, etiraz eləyirsə bir insan və yaxud da bir narazılığını eləyirsə evdə, qonşusunda, dostu ilə, deməli, o bilgilidir. Bilgilidir, məlumatlıdır. Bilgi həm də məlumat deməkdir, də, məlumatlıdır. Yəni, o baxımdan bir mənalı, yəni, məlumatsızdır, bilgisizdir və yaxud da bilgilidir demək də bir qədər, belə deyək də, düz olmaz. Yəni, əlbəttə ki, məlumatlı insanlarımız da çoxdur, böyük əksəriyyətdir, məlumatsız insanlarımız da çoxdur. Təbii ki, bunun üçün müəyyən mariflənmə işlərinə ehtiyac var, bunun üçün medianın üzərinə həddindən artıq böyük yük düşür, sonra müəllimlərin üzərinə, təhsil müəssisələrinin üzərinə böyük yük düşür. Məsələn, bizim hər birimizin, hər üçümüzün belə deyək, formalaşma dövrümüz, daha doğrusu dünyaya gələndən sonra bir ilkin o orta məktəb dövrümüz Sovet dövrünə düşüb. Sonrakı dövrü isə mən ona biraz belə başqa bir ad deyirəm, hibrid, yəni bir qarışıq bir dövrüdür. Həmin dövrə düşüb, amma bəlkə də elə o gərginliklər, o çətinliklər bizim bu nəsli məlumatlı eləyib, bilgili eləyib. Yəni, bizim də borcumuz odur ki, bizdən sonra gələnlərə bu məlumatı ötürək. Dünya onsuz da məlumat üzərində qurulub, informasiya üzərində. Biz də bu məlumatları ötürək, amma düzgün ötürək, doğru ötürək, yazıla bilməyənləri şifahi deyək və s. və ilaxır. Yəni, baltanı kökündən vurmaq yox, demək lazımdır, ortadan vurmaq lazımdır. Demək lazımdır ki, haradasa bilgisizlik var, amma bu 100% əhatə eləmir. Təşəkkür edirəm. Tələbə, siz hesab eləmirsiniz ki, bu gün Azərbaycan cəmiyyətində müəyyən suskunluqlar və ən adi hüquqların qorunması üçün cəmiyyətin səsinin yəni, çıxarmaması bilgisizliklə bağlıdır. Təbii ki, o şəkildə hesab eləyirəm. Ancaq bundan əvvəl bir neçə məsələni qeyd edəyim.
Baxın, tarixdə biz hamımız oxuduğumuz qədər qul üsyanları var idi. Bu qul üsyanları ki, o zaman öz dövründə başlayanda, davam eləyəndə, uğur və ya uğursuzluqla nəticələnəndə fərq eləməz. Çox klassik bir sual meydana çıxdı. Yəni, bugünkü tarixçilər onu artıq qoyurlar və filosoflar qoyurlar ki, bu qul nə istəyirdi? Bu özü qullar olmaq istəyirdi. Yoxsa o digər quldarlara azadlıq vermək istəyirdi. Bu və ya da ən adi hüquqlar yaşamaq hüququdan sual bu şəkildə idi ki, bu üsyan eləyən qul özü qullar olmaq, başqalarını özünə tabe elətdirmək istəyir. Yəni bu quldara özünü bənzir, yoxsa başqa insanlara azadlıq vermək istəyir. Bu çox ciddi bir sual olaraq hələ ki belə deyək də tam aydınlaşdırılmamış. Bəlkə də indi həmin adamların xarakterinə görə, o konkret hadisələrə görə belə deyək, bu və ya digər cavablar verilə bilər, amma ümumi şəkildə çox aktual bir sualdır. İndi eyni bir sualla biz bugünkü cəmiyyətimizdə rastlaşırıq. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, tutaq ki, bizim cəmiyyətimizdə mən elə bir adam təsəvvür eləyə bilmirəm, yəqin ki, siz də razılaşarsınız bundan ki, bu icrabatçısından razı olsun. Bunun fikrincə icrabatçısı çox pis işləyir. Bunun fikrincə prokuror çox pis işləyir. Bunun fikrincə bələdiyyə sədri çox pis işləyir. Bunun fikrincə polis rəisi çox pis işləyir və s. və ilaxır. Və təbii ki, bunların da bir ümumi qatında bir korrupsiya elementi var. Amma bu etiraz eləyən adam, bunun haqqında bilgili olan adam, məlumatlı olan adam həmin icra başçısının yerində olmaq istəyir, həmin prokurorun yerində olmaq istəyir, həmin bələdiyyə sədrinin yerində olmaq istəyir. Yoxsa doğrudan da bir hüquqa dayanıqlı bir münasibətlər sistemində yaşamaq istəyir. Bunun özü çox ciddi şəkildə suallar yaradır, sorunlar yaradır. Məsələ nədən ibarətdir? Tutaq ki, bir icra başçısını çıxartdılar. Rüşvət aldığına görə çıxartdılar, sahibkarı incitdi yerinə görə çıxartdılar və s. və ilaxır. Hər hansı bir narazılıq səbəbindən çıxır. Bunun yerinə təyin olunan adam da həmin münasibətlər sisteminin yetirməsidir. Bizim cəmiyyətimizin yetirməsi. Biz indi gedib Marsdan bura adam gətirəsi deyilik, başqa ölkələrdən gətirəsi deyilik. Yəni, bu cəmiyyətin ümumi materialı, ortalığa çıxartdığı tip rüşvətxor tipidir. Mən sizə açığını deyim bunu. İndi bax, bunu necə dəyişək? Bunu da ancaq insan kapitalının inkişafı ilə dəyişmək, peşəkar insana çevrilməklə dəyişmək, bilgili insana çevrilməklə dəyişmək mümkündür. Yoxsa əlini çıxart, vəlini qoy ora, bu problemi dəyişmir. Amma artıq əli vəlidən peşəkar olanda, istər-istəməz o təmiz yolundan pul qazanmağın və yaxud belə deyək ki, hüquq şüuruna malik olaraq pul qazanmağın yollarını bilir. Əsas məsələ hüquq şüuruna malik olmaqdır. Və sonda bir məsələni də qeyd edeyim. Yəni, bizim cəmiyyət, ümumiyyətlə bizim kimi cəmiyyətlər, instinktlərlə idarə olunan cəmiyyətlərdir. Biz hələ hüquq şüuruna gəlib çatmamışıq. Burada bilgiləndirmənin özü, təbii ki, o, belə deyək ki, marifləndirmənin özü bir əhəmiyyət kəsb eləyir. Ancaq bütövlükdə hər şey marifləndirmənin başında da deyil. Çünki səhərdən axşama kimi bir televiziya, deyək ki, təbliğat aparsın, propaganda aparsın, ona hamı uzaqbaşı razılaşacaq, amma əməldə əməl eləməyəcək, gerçəklikdə əməl eləməyəcək. Demək ki, hər şey marifləndirmənin də başında deyil. Biraz da asılı da bizim keçmişimizdən. Yəni, biz bugünə birdən-birə gəlib çıxmamışıq, sabaha da birdən-birə gedib çıxmayacaq, gecə yatıb səhər ayrı bir millət olmayacaq. Ona görə tədricən, sosial təkamül yolu ilə biz bu məsələləri peşəkar insana çevrilməklə və insan kapitalına yatırım qoymaqla dəyişə bilərik. Təşəkkür edirəm, Rəhman, siz necə düşünürsünüz? Həqiqətən, Azərbaycan cəmiyyəti normal bir, belə deyək də, kadr yetişdirə bilmir və Azərbaycan cəmiyyətinin yetişdirdiyi kadrlar hamısı rüşvətxor və korrupsiyonlar olmalıdır. Yəni, Talibə belə fikir səsləndirdi haradasa, sizin bu fikriniz... O qədər sərt səsləndirmədim, amma belə deyək. Ümumiyyətlə, kadr, pis kadr yoxdur, mən belə hesab edirəm. Sadəcə, həmin bunu kadra... Biraz da böyüləşdi, deyək ki, pis insan yoxdur. İnsan demək yox, insan yox, kadr. Yəni, istənilən kadr icraçıdır. O, ona verilən tapşırıqları icra edir. Təbii ki, ona ətrafında, tutaq ki, bir nəfər rəhbərdirsə, onun ətrafında olan insanlar da, kadrlar da, bunlar köməkçi qüvvələrdir.
Yəni bütünlüklə bir institut şəklində baxsaq, yəni kompleks şəklində baxsaq, görərik ki, bir müəssisənin idarə etməsində bir neçə nəfər iştirak edir, yəni kadr iştirak edir. Bu kadrların hamısını bacarıqsız və yaxud da rüşvətxor hesab eləmək də, adlandırmaq da düzgün deyil. Amma təbii ki, o kadrlara verilən tapşırıq və onlardan tələb olunan məsələlər burada problem yaradır. Burada problem yaradır. Mən hesab edirəm ki, məsələnin bu tərəfi öz həllini tapmalıdır. Tələb və icranın yoxlanılması, yəni edilən işlərin yoxlanılması. Bax, problemlər buradan başlayır. Ona görə də bir tam rüşvətxor, rüşvətə meyilli bir kadrı çox normal bir belə deyək də kadr kimin işlətməyə çalışdırmaq və onu müəyyən işləri həyata keçirmək, onunla birlikdə müəyyən işləri həyata keçirmək mümkündür. Sizcə bunun üçün nə olunmalıdır? Necə olunmalıdır? Yəni? Nəzarət çox sərt şəkildə olmalıdır. Yoxlama prosesi davamlı olmalıdır. Həmçinin də sosial problemlərin həllində, daha doğrusu həmin o şəxslərin, kadrın aylıq məvacibində, yəni aldığı əmək haqqı da və digər məsələlərində o cari həyatının qurması üçün cari işlərində ona belə deyək, lazımı kömək göstərilməlidir maliyyə məsələsi ilə ki, onun artıq orada dinlən desək, gözü orada burada olmasın, kiminsə cibində, kiminsə əlində olmasın. Biz məsələn siz hər iki yüz Sovet dövründən paralelli müqayisələr apardıq. Mənim yadımda olan məlumatlar bundan ibarətdir ki, Sovet dövründə də hər hansı bir vəzifəyə gedəndə müəyyən mənada şirinlik verilirdi və indi də o adət ənənələr var. Yəni vəzifəyə kadr kimi seçiləndə, əgər adam bir şəxs kadr kimi seçiləndə müəyyən şirinlik verirsə, rüşvət verirsə, o kadrın sonra normal işləməsi nə qədər mümkün ola bilər? Yəni nə qədər nəzarət olsa da, sosial problemlər həll olunsa da, nə olunsa da, yəni işə götürən adam mən kimisə öz kadrım kimi pul alıb onu yanımda kadr kimi qoyuramsa, o adamdan necə mən nəzarət edə bilərəm? Mən belə məncə məsələyə başqa cür yanaşmaq lazımdır. Rüşvəti verən adam nəyə görə onu verir? Yəni o vəzifədə, o kürsüdə oturmaq istəyən adam nəyə görə rüşvətlə orada gedib oturmaq istəyir? Çünki ora rüşvətsiz heç kim götürmür onu da. Mən həyatı yəni işlədiyim dövrdə və ondan tanıdığım insanlar da var ki, çox normal şəkildə dövlət qurumlarında işə qəbul olunublar və rüşvət də verməyiblər. Rüşvət də verir. Yəni belə hallar da var. Yəni tam olaraq bütünlüklə demək olmaz ki, bütün vəzifələrə, işə ümumiyyətlə daxil olanda rüşvət verib daxil olursan. Əlbəttə neqativ hallar var. Bundan qarşısını almaq üçün də müəyyən tədbirlər görülür. Amma ciddi siyasi iradə lazımdır ki, bu problemlər. Biz əslində bunu mən deyəndə mən nəzərdə tuturam cəmiyyətə təsir eləyə biləcək məmur təbəqəsindən. Yəni hər hansı bir yerdə kiçik cəmiyyətə təsir eləyəcək məmur təbəqəsi rüşvətlə təyin olunmur. Sait bəy. Hə, təşəkkür edirəm. Tanrı bəy, siz necə hesab edirsiniz ki, bugün cəmiyyətin bilgilənmə prosesi nə qədərdir və bu normal bilgilənmə çox aşağı səviyyədədir. Yəni bunu tutanmağın yeri yoxdur ki, təsəvvür eləyin ki, dünyada bir kitab çap olundu. Fərq yoxdur, bu elmi kitabdır, bədii kitabdır, elmi kütləvi bir kitabdır, fərq eləmir. Yəni mövzuna nasıl olur? Bəli, bir kitab çap olundu. Həmin kitab 2 aydan sonra Türkiyədə müəllif hüquqları ilə tərcümə olunur, bütün Türkiyənin bütün ərazilərində satışa çıxarılır. Bu cəmiyyətə biz bilgili cəmiyyət deyə bilərik. Nəyə görə? Çünki müasir hər bir tədqiqat çevrildi, 2 aydan sonra türk dilində insanların oxuya biləcəyi ana dilində, dövlət dilində yayınlandı. Azərbaycanda nə qədər film varsa, böyük əksəriyyəti plagiat şəkildə dublyaj olunur. Nə qədər kitab çap olunursa, böyük əksəriyyəti plagiat şəklində çap olunur, tərcümə olunur. Və onların da böyük əksəriyyəti ya alınmır, uzaqbaşı kitabın tirajı nə qədər olur? 300-400. 400 bir dünyanı, belə deyək də, vəcdə gətirən bir kitab, bütün
intellektual dairələrdə müzakirə olunan bir kitab Azərbaycanda 400 tirajla uzaq başı çap olunacaq, o da plagiat səviyyəsində. Biz bu məsələlərdə biraz qopmuş vəziyyətdəyik. Və yaxud təhsil bu kitab məsələsi üzərinə deməyək. Deyək ki, ötən ilin aprelində bizim hamımızın qürur duyduğumuz bir aprel savaşları, Lələ Təpə döyüşləri oldu. Biz nə qədər onu dünya mediasına çıxarda bildik? Dünya mediası ilə nə qədər yaxşı işləyə bildik? Yəni, indi biz öz sahəmiz olduğuna görə bunu müqayisə eləmək istəyirəm. Azərbaycanda bu qədər demək sayt var, formal olaraq resursları var, ondan sonra qəzet çap olunur, jurnal çap olunur və s. Amma Azərbaycanda məsələ burasındadır ki, bu qədər televiziya üçün, bu qədər qəzet üçün, bu qədər sayt üçün kadr potensialı yoxdur. Bu kadr potensialında olmamağı, bəzən indi o ümumi axarda o qədər hiss olunmur, amma elə dünən səhv eləmirəmsə və yaxud sırağa günüydü, o, belə bir şey baş verdi. Milli Məclis dövlət qulluğu haqqında qanuna düzəlişlər elədi. Bütün saytlarımız part-apart başlıq attılar ki, Azərbaycanda prezident administrasiyası ləğv olundu. Və bir adam da buna belə deyək də, bir sual qoymur, çünki copy-paste ənənəsidir ki, ha qardaş, axı bu prezident administrasiyası konstitusiyanın müəyyənləşən dövlət qurumudur. 109-cu maddədə konstitusiyan var ki, Azərbaycan prezidentinin səlahiyyətlərindən biri budur ki, prezident administrasiyasını təşkil eləyir və onun rəhbərini təyin eləyir. Referendumda bu məsələ müzakirəyə çıxarılıb? Yox. Çıxarılmayıbsə demək dəyişməyib, çox sadə bir həqiqətdir. Yaxşı, bir adam necə yəni sual verə bilmir ki, onlarla, yüzlərlə bu internet resursunda, redaksiyadakı belə bir məsələ yoxdur. Biz bunu bir qanuna bir dəyişiklik olunubsa, düzəliş olunubsa və tamam başqa mahiyyətdədir. Amma biz götürüb başlıq atırıq ki, prezident administrasiyası ləğv olunur. Belə bir abırsılıq olmaz axı. O, bəlkə mətbuatın xəbər daha çox oxunması üçün. Əgər, bu da səhvdir. Yəni, əgər belədirsə, bu da səhvdir. Bu, necə yəni, sən oxucunu niyə anladırsan? Bu, səhv yanlış reklam kimi bir şeydir. Yəni, oxucunu anlatmaq olmaz, oxucuya düzgün məlumatı çatdırmaq lazım. Rəhmət, siz necə hesab edirsiniz? Biz, eyni sual, eyni sizə ünvanlayıram. Demək, buyurun. Biz belə çıxır ki, Azərbaycan cəmiyyəti məlumatlandırmalı şəxslər, bu missiyanı özlərinə götürənlərin özləri belə cəmiyyətə yanlış məlumat verirlər. Talib bəyin fikrinə. Mən də dünənləri ondan onun şahidi oldum. Məsələ, bu qədər də, yenə deyirəm, belə deyək də, faciəvi deyil. Talib bəy Türkiyədən misal çəkdi. Mən bir şey deyim ki, Azərbaycan... Təhsil Türkiyədə demirəm, Rusiyada da elədi, başqa ölkələrdə də elədi. İki aya tərcüm olunur, çıxarır peysi. Bəli. Demək, Azərbaycan cəmiyyətində çox təəssüf ki, Azərbaycan dilli savadlı təbəqənin, təhsilli təbəqənin, savadlı deyəndə təhsilli təbəqənin yarısı kitaba meyillidir. Yar 50%-ı. O 50%-ının da 20-30%-ı davamlı kitab oxuyar ya oxumaz. Amma rus dilli təbəqə ki, azərbaycanlıdırlar, onlar rus bölməsini bitiriblər və rus dilində təhsil alıblar, oxuyurlar. Onlar bu gündə bu istiqamətdə, belə deyək də, həyatlarını davam etdirirlər. Yəni, kitablar oxuyurlar və s. və ilax. Yəni, yeniliyə daha çox maraqlıdır. Yeniliyə, bəli, yeniliyə daha çox maraqlıdır. Bunun da səbəblərindən biri odur ki, biz Azərbaycan müasir dünya ilə, bu cəmiyyət müasir dünya ilə Rusiya vasitəsilə təmas qurub və bu proses qopa bilmir. Bizim həm elmimiz, həm mədəniyyətimiz, müasir mədəniyyətimizin böyük hissəsi Rusiyanın həmin o adını çəkdiyim istiqamətlərinin davamıdır. Teatrımızda və s. də və ilax. O baxımdan demək olar ki, Azərbaycan cəmiyyəti belə deyək də, çox da gərgin, çox da belə bir faciəvi şəkildə məlumatsız deyil. Bizim müqayisə üçün götürək, Azərbaycan dilinə tərcümə olunan, Azərbaycan dilində bizim baxdığımız, Azərbaycan teatrlarında səhnələşdirilən əsərlər Türkiyədə, Türkiyə cəmiyyəti indi-indi onlara
onlar haqqında məlumatlıdırlar. Yəni belə çıxır, belə deyək də, biz metroya Türkiyədən daha əvvəl minmişiksə, deməli belə çıxır ki, biz Türkiyədən daha məlumatlıyıq. Bu və yaxud da televiziya sənayesi bizdə daha əvvəl formalaşıb, deməli belə çıxır ki, biz Türkiyədən daha irəliyik. Yox, elə deyil. Sadəcə olaraq bu bizim belə deyək də, yaşadığımız dövrün, yaşadığımız ölkənin bir nailiyyəti idi. Biz də bundan bəhrələnmişik. O baxımdan yenə deyirəm, bilgili və bilgisiz məsələlərinə həmişə ortaq yanaşmaq lazımdır. Yəni bir mənalı olaraq bilgisizdir və yaxud da bilgilidir demək sadəcə olaraq pessimizmə qapılmaq, sonrakı mərhələdə isə bu informasiya, bu belə deyək də fikirlər cəmiyyət tərəfindən daha çox cəmiyyətə daha çox təlqin olunsa, inanın ki bəlkə də cəmiyyətin böyük hissəsi ilə depressiyaya düşər ki, yəni doğrudan biz bu qədər məlumatsızıq. Təşəkkür edirəm. Əlavə eləyim. Əlavə bəy, buyurun, əlavə edin. Vaxtımız da yekunlaşır və elə baxın, yekun sözü. Hər il tutaq ki, dünyada insanların həyatına çox ciddi şəkildə təsir göstərən 100 ixtira olur. Fərz eləyək ki, 100 ən yaxşı ixtira, belə deyək. Bu tibb sahəsindədir, başqa bir sahədədir. Yəni onun belə deyək də mahiyyətinə girmədən insanların 2017-ci ildə, elə bu yaşadığımız ildə dekabrda insanların həyatına təsir eləyən gəlin 100 dənə ən yaxşı ixtiranı kəşf eləyək. Bu kommunikasiyada ola bilər və s. Bunun hansı Azərbaycanda ixtira olunub? Hansı Azərbaycan alimi bunu ixtira eləyib? Hətta başqa ölkədə deyirəm, heç Azərbaycanda da demirəm. Yox, deyir, qardaş, özümüzü nə yalladırıq biz? Bunu dəyişmək lazımdır. İndi bu, artıq insanlar süni zəkə yetişdirir, biz təbii zəkamızla bir yerinə gedib çıxa bilmirik. Bu, məsələ bu. Təşəkkür edirəm. Rəhmə, siz son olaraq fikirlərinizi yekunlaşdırın. Son olaraq demək istəyirəm ki, gəlin pessimizmə qapılmayaq, hər şey yaxşı olacaq, ümid eləyək və hər şeyi də formalaşdıran təhsildir. İlkin olaraq təhsilimizin inkişafına nail olmaq üçün mübarizə aparmalıyıq, yaxşı təhsil almalıdır övladlarımız. Cəmiyyətimiz bu formada ancaq inkişaf eləyə bilər, nəyəsə nail olacaq. Bu şərait varmı? Yəni, bunu mən əlavə sual olaraq verim ki... Əlavə sual olaraq deyim. Bu gün də, dünən də, bütün cəmiyyətlərdə böyük uğurların, müəlliflərinin əksəriyyəti şəraitsiz bir yaşayış məntəqələrində yaşayan insanlar olublar, böyüyən insanlar olublar. O baxımdan şərait heç də çox şey demək deyil. Yəni deyirsiniz ki, daxmalarda böyüyən şəhid övladları nəsə ölkənin gələcəyində nəsə ediləcək? Bəli, əlbəttə ki. İnşallah, ümid edirik. Çox sağ olun, dəyərli izləyicilər, bizə vaxt ayırdınız və bizi izlədiniz. Biz Taleh Şahsuvarlı və Ramil Məmmədli ilə Azərbaycan cəmiyyətinin mövcud vəziyyətini müzakirə etdi. Təşəkkür edirik.